Kayseri məkanında 4 iyun hadisələri olmasaydı, Azərbaycan bugün ən azı Pribalt ölkələriylə və Avropanın ortabab ölkələriylə hal-hazırda müqayisə olmamalı. Mədəni inkişaf səviyyəsinə görə də, insan haqları səviyyəsinə görə də, dövlətin nüfuzu buranın nüfuzuna görə də bütün parametrlərini, ortabab dövlətlərin əksəriyyəti ilə müqayisə olunma bilər. Sonda bu 5-ci kolonun nümayəndələrinə səslənmək istəyirəm. Siz istəsəz də, istəməsəz də, bu millət çıxdığı yolda sona qədər yürüyəcək. Bu yol qurucu babalarımızın başladığı yoldan başlayır, gündən başlayır. İstəsəz də, qurduğumuz dövlətin sərhədlərini poza bilməyiz. Onu qorumağa məhkum olunuz. Və birinci Respublika dönəmi erməni Lənkəranda bizlə döyüşürdü. Salyanda döyüşürdü, Kürdəmirdə döyüşürdü, Qubada döyüşürdü və s. Bakıda döyüşürdü. Bakı bizim deyildi, onların nəzarətindeydi. Birinci Respublika dönəmi erməniləri bu ərazilərin əksəriyyətini silib süpürüb tulladı kənara. İkinci Respublika dönəmi bütün ermənilər Respublika ərazisindən sıxışdırıb Qarabağa tökdü. Vaxtı ilə bu regiona Çar özünün xüsusi mülkiyyəti kimi baxırdı. Sovet İttifaqında bərabər hüququnun sənəddə də olsa, müttəfiq Respublika kimi faktik olaraq tərəf bölürdü. Müqabil tərəf idi Rusiya Federasiyası kimi. Bugün Rusiya Federasiyası yalnız Azərbaycanın onun təsir dairəsində olması ilə bağlı mübarizədir. Burada bir hərbi hissəni yerləşdirməsi uğrunda mübarizədir. Üçüncü mərhələ həm sizin, həm ağalarınızın, həm erməni məsələsinin bu regionda bir dəfəli kökünə daş atacaq və kökündən əl edəcək. Darıxmayın. İnşallah qələbə bu millətləndir. Uğur olsun. Çox sağ olun, dəyərli bəylər.